Total şirkəti Bakı-Tbilisi-Ceyhan neft kəmərini idarə edən konsorsiumda 5% iştirak payına malikdir. SOKAR-ın prezidenti Rövnəq Abdullayev Fransanın Total Neft-Qaz şirkətinin Azərbaycandakı fəaliyyətinin 20 illiyinə həsr olunan təntənəli tədbirdə belə deyib. Rövnəq Abdullayev SOKAR-la Total arasında mövcud olan səmərəli əməkdaşlıq əlaqələrini yüksək qiymətləndirib. Bildirib ki, hər iki şirkətin birgə iştirak etdiyi neft-qaz layihələri regional və beynəlxalq enerji təhlükəsizliyində xüsusi rol oynayır. Total gələn ilin ortalarında Xəzər dənizinin Azərbaycan sektorunda ki, Abşeron qaz kondensat yatağında ilk quyunu qazmağa hazırlaşır. Azərbaycanın böyük bir layihə olan Şahdəniz 2 layihəsinin Avropaya çıxışı həll olunur və bundan sonra olan qaz həcmlərimizin də gələcək ixraca Avropaya başqa şirkət dövlətlərə ixrac etmək üçün imkanlar yaradır və bütün yataqlarımız Azərbaycanın qulluğunda dayanacaqdır. Bugün Abşeron yatağının işlənməsinin başlanmasında son qərarlar artıq hazırlandı. Bugün axırıncı məsələlər, MOU-lar imzalandı və Abşeron yatağının gələnin demək axırıncı investisyon həll verilməsinə artıq yollar açıldı. Azərbaycanla Fransanın istər siyasi, iqtisadi, istərsə də mədəni əlaqələri yüksələn xətlə inkişaf edir. Bunu isə Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev deyib. Bildirib ki, Azərbaycan hər zaman Fransa ilə mədəni əlaqələrə önəm verir. Belə alınıb ki, Azərbaycan mədəniyyətinin, incəsənətinin inkişafı həmişə ölkəmizin iqtisadi qüdrəti ilə bağlı olmuşdur. Və hesab edirəm ki, neft şirkətinin və neft islahatlarının xasiyyətinin məntiqi nəticəsi odur ki, bugünkü Azərbaycan mədəniyyəti bu cür yüksək səviyyədədir və öz inkişaf yolunu davam elətdirməkdədir. Nazir dünya neft-qaz sənayesində mühüm mövqeyə malik olan Totalın Azərbaycanda fəaliyyət göstərən ilk xarici enerji şirkətlərindən və ölkəmizin neft-qaz sənayesində sərmayə yatırmış beynəlxalq investorlardan biri olduğunu, SOKAR-la Total arasında uğurlu və işgüzar əməkdaşlıq münasibətlərinin yüksək səviyyədə davam etdiyini bildirib. Totalın baş icraçı direktoru Patrik Puani Azərbaycanla əlaqələrinin davam etdirilməsində maraqlı olduqlarını deyib. O, Azərbaycanda həyata keçirilən layihələrin gedişini diqqətlə izlədiklərini, yeni investisiya imkanlarını araşdırdıqlarını və Azərbaycanda neft qaz əməliyyatlarına sərmayə qoyuluşunu davam etdirəcəklərini deyib. Biz gəlin il Abşeron yatağında ilk quyunu qazmağı nəzərdə tuturuq. Bu, böyük bir quyu olacaq və oradan qaz hasıl olunacaq. Mən Bakı ona görə gəlmişəm ki, bu həftə ərzində Abşeron yatağı ilə bağlı bütün razılaşmaları imzalayaq. Bu imkan verəcək ki, Abşeron yatağının inkişaf planını təqdim edək. Həftə ərzində bu reallaşacaq. Nəzərdə tuturuq ki, Abşerondan ilk qaz 2019-cu ildə hasil olunsun. Patrik Puani bildirib ki, Total Azərbaycanın digər neft-qaz layihələrində, o cümlədən Ümid Yatağı və Babək perspektiv sahələrinin işlənməsi layihələrində iştirak etmək üçün öz imkanlarından maksimum istifadə etməkdə maraqlıdır. Totalın Azərbaycan üzrə regional icraçı direktoru Deniz Limarşalsa ötən 20 ildə Azərbaycanda səmərəli fəaliyyət göstərdiklərini qeyd edib. Bildirib ki, bu işlərdə istər Azərbaycan hökuməti, istərsə də Energetika Nazirliyi və SOKAR-dan daim dəstək görüblər. Tədbir çərçivəsində Totalın sponsorluğu ilə keçirilən Fransa İncəsənəti Azərbaycan Milli İncəsənət Muzeyinin kolleksiyasında adlı sərginin ilkin qapalı nümayişi baş tutub. Sərgi Milli İncəsənət Muzeyinin 80 illik yubileyi çərçivəsində keçirilir. Sərgi noyabrın 26-sından 2017-ci il yanvarın 26-sına dək ictimaiyyət üçün açıq olacaq. Yaqut Tapdıq qızı Ülviyə Sabir qızı Vladislav Vaşişin, CBC.